Deniz, hoş geldin. O İhtisar Uşak Müzik Mektebi'nin şagirdlerinin konsertine hoş geldiniz. Konsertimize başlayalım. Ayb Operasından Marş, İFA 1. sinif şagirdi Balıqlanov Orxan, müəllim İsa Ergamis, müşahid edir Hüseyin Ömür Mədinə. Thank you.
dördüncü sınıf şagirdi Bakış Adaşar'ın ifasında Schmidt, Mickey Mouse. Thank you.
şagirdi Həsənov Ayxan, müəllim İsa İbrahimiz, müşahid edib Hüseynov Əhmədlə.
rakibin her birisi öz teşekkürümüzü bildiririk. Öz adından, kolektivimiz adından her birinizi karşıdan gelen yeni yıl ve dünya Azerbaycanların hemlerli gününün nasibeti ürəkdən təbrik edirik. Arzu edirəm ki, her birimizin burada əyləşən, iştirak edən bütün dünya Azerbaycanının her bir gün burada səs verən musiqilər qədər hoş ve gözəl keçsin. İndi isə son nömrəni, nə dərəcədə konsert ürəyimizcə olduğunu alqışlarınızdan biləcəyiz son nömrədən sonra təbii ki. Müslüm Maqamay, Azərbaycan. İfa edilən 3-cü və 4-cü sinif şagirdləri Əliyev Zülfüqar, Baxışıq Fuad, müəllim İsa İbrahim, müşahid edib Hüseyin Ağa Mədinə. Vaxtınızı ayırıb bizə sərf etdiyiniz üçün ürəkdən təşəkkür edirik. Sağ olun. Təəssüratlar bağışladınız. Çox sağ olsun Amis müəllim ki, təşkil edib hamımızı. Konsert meyisilləri çox sağ olun. Uşaqlar çox sağ olun ki, gəlmişsiniz, iştirak edəmişsiniz. Tez-tez gəlin bizim məktəbimizə. Sizə 2016-cı ildə arzulayaraq, ürəyinizdən arzular var. Hamısı yerini yetirirsiniz. Çox sağ olun. Uğurlar hamımıza, uğurlar.